benden teselli. Bir zabit mundiri, bir cıtıldızlı aylı pagonlar. Hay vermene Cenab leytinant, hay vermene leytinant, leytinant. Hoş müjdeli bir savaştan fay vermene leytinant. Bakı bulvarında tez-tez mahnı oxuyan gənclərə rast gəlmək olur. Gənclər öz musiqi alətlərini də götürüb gəlirlər dəniz kənarına, müxtəlif musiqilər səsləndirirlər. İstirahətə gəlmiş şəhər sakinləri və qonaqlar gənclərin ətrafına yığışır. Bakı vaxtı ilə gecə saat 2-dir. Gənclər isə yenə dəniz kənarında müxtəlif musiqilər səsləndirirlər. Dermezler gülü solu, dermezler sar gelin. Bu sevda ne sevdadır, seni mele vermezler. Neylim lan eman eman, neylim lan eman eman. Gənc musiqiçi Fərman Məmmədli də belə gənclərdən biridir. O qeyd edir ki, bu addımı ilə həm özü, həm də ətrafdaşlar istirahət edir. Bura bir gəlirəm, dostlarımla gəlirəm. Mahnı oxuyuruq və istirahət edirik dəniz kənarı. Bizim yanımıza toplaşanlar da olur, bizə həvəs verən də olur mahnı oxumağa, alqışlayan da olur, sağ olsunlar hər kəs. Yəni bizə onlar həvəs verir, onlar bizə dəstək oldu ki, biz həvəsə gəlirik. Sənətlə məşğul oluruq. Yəni, bizdən adətən milli mahnılar da istəyirlər səsləndirək. Yəni Azərbaycana aid, bizim millətə aid mahnılar istəyirlər, torpağa aid mahnılar istəyirlər, onları səsləndirək, başqa mahnılar istəyirlər. Bu sevdana sevdadır. 18 yaşlı Rahid İsmailzadə deyir ki, vaxt olduqca o da dəniz kənarı bulvara gəlir. O bildirir ki, Azərbaycanda küçə sənəti elə də inkişaf etməyib. Səbəblərini isə həm söhbətimiz izah edir. Mən ümumiyyətcə musiqi, incə sənəti uşaqlıqdan həvəsim var. O sadəcə çox gəlib, yəni oxuya bilmirəm. Arada bir vaxt olduqca gəlirik, ifa eləyirik musiqilər. Toplaşır ətrafı insanlar. Bizim yəni məqsədimiz odur ki, təkcə olan istedadımızı göstərməkdən əlavə Azərbaycanımızın milli mahnılarını səsləndirək. Yəni məsələn bu yaxınlarda bizim döyüşlərimiz baş verdi. Biz çalışırdıq məsələn vətənimizə. Yəni hamı biz eləyik ki, yəni birlikdə olmalıyıq. Biz də yəni gücümüz gələn budur. Vətənə aid mahnılarla yəni insanların diqqətini çəkə bilirik, bəli. Yəni pandemiya dövründə açığın deyim, yəni çox gəlib belə küçədə rahat şəkildə ifa eləyə bilmirdik. Yəni açıq danışmağa qalsa, amma insanların gərginliyini az da olsa azaldırdıq da. Yəni diqqət çəkirdik bəzilər, uşaqlar, yəni yaşı az olanlar da, yaşı böyük olanlar da, hər yaş təbəqəsində gəlib izləyənlər olurdu yəni. Azərbaycanda küçə sənətinin az inkişaf etməsinin bir neçə səbəbləri var mənim fikrimcə. Birinci səbəb odur ki, mentalitet cəhətdən. Yəni biz bəzi, məsələn, mən gəlib burada oxuyuram, mənə 10 adam izləyirsə, 15-i mənə başqa bir fikirlə baxır, bəyənir. Başqa bir 5 insan olur ki, baxır deyir, yəni bu nədir də eləyir, bildiniz necə. Ona görə o insanların fikrindən çəkindiyinə görə bəzi insanlar küçə sənətini eləyə bilmir. Həm də ki, bəzi şəhərin bəzi yerlərində oxuyanda çox səsgüy olduğundan şikayət eləyən insanlar. Yəni musiqi gözəl bir şeydir, musiqidən məncə şikayət olunmamalıdır. Bunun üçün məncə səbəbləri var ki, az olur. Kim problemlər, məsələn, şəhərin məsələn qaynar bir yerində ifa elədiyimiz vaxt, məsələn, indi deyə bilmirəm, gəlir yaxınlaşanlar olur, məsələn, mani olanlar olur ki, yəni bunu burada eləməyin. Ümumiyyətlə pandemiya dövründə normaldır bu, yəni çox sosial məsafə qorumaq cəhətdən. Amma belə normal vaxtlarda da mani, bəzi maniyələr çıxır qarşımıza. Fikrimdən geçələr yatar bilmirəm, bu fikri başımdan ata bilmirəm. Neyləyim ki sənə çağırmam.
Gel bir dertten olan yaman ayrılık fikrimden geceler yatabilmirem. Bu fikri başımdan atabilmirem. Neyleyim ki sene çatabilmirem. Ayrılık, ayrılık, aman ayrılık. Her bir dertten olan